Kanalımıza hoş gelmişsiniz. Bizi izleyerek en son haberlerden haberdar olun. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 98 yeni yoluxma faktı qeydə alınıb. 113 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Oxu24.com bildirir ki, Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış 2 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 39.378 nəfər koronavirus infeksiyasına yoluxub. Onlardan 36.949 nəfər müalicə olunaraq sağalıb, 578 nəfər vəfat edib. Aktiv xəstə sayı 1851 nəfərdir.